Allah Teala'nın öz kullarına verdiği, ata ettiği bir neçe nimet var. Ancak bu nimetlerden en üstünü var ki, hakikaten bu nimet insanın hem dünya hem de ahiret hoşbahçılığına çatmasına sebep olan bir nimet. Bu nimet iman nimet. Vallahi ki Allah Teala güzelliği sevdiğine de verir, sevmediğine de verir. Ve hemçinin Allah Teala malı, mülkü sevdiğine de verir, sevmediğine de verir. Ve hemçinin evladı sevdiğine de verir, sevmediğine de verir. Hemçinin vazifeni kullarından sevdiğine de verir, sevmediğine de verir. Ama iman nimetini ancak sevdiği şəxslərə verir. Baxırsan ki, insanın heç nəyi yox. Nə malı, nə mülkü, nə ailəsi, nə evladı. Amma görürsən ki, Allah-u Teala ona ən böyük niməti, iman nimətini əta eləmişdir. Baxırsan ki, insan heç nəyi olmadığı halda dünyanın ən xoşbəxt insanıdır. Qəlbindəki rahatlığı. Allahın onun üçün təqdir etdiyi, verdiyi ən böyük hədiyyə səbəbi ilə görürsən ki, insan dünyanın ən xoşbəxt insanıdır. Bəlkə də insanın yeməyə bir loxma yeməyi belə yox. Bəlkə xəstələndiyi zaman onun qarşısına bir stəkan su belə qoyan yox. Bəlkə yağış yağdığı zaman onun üstünü yağışdan qoruyacaq bir daldası belə yox. Amma görürsən ki, insan dünyanın ən xoşbəxt insanıdır. Səbəb nədir? Səbəb Allahın ona verdiyi iman nimətini görür. Bu nimət necə ən böyük nimət olmasın ki, versəz insan öz evladına qazandığı maldan xərcləyir. Səhərdən axşama qədər əziyyət içərisində çalışır, işləyir və sonra qazandığının hamısını bəzən öz evladı üçün xərcləyir və xərclədiyini də sevinə-sevinə xərcləyir. Yəni, qısa-qısa xərcləmir. Nə üçün? Çünki bilir ki, xərclədiyinə görə Allah-u Teala onun əvəzini qat-qat verəsin. Və görürsən ki, qonşuları ona etmədikləri əziyyət, vermədikləri zülüm qalmır. Amma yenə də özü qonşularına qarşı mülayim bir mehriban. Nə üçün? Və bilir ki, Rəbbi ilə qarşılaşacağı bir gün, hər şeyin ortaya çıxacağı və bütün qaranlıqların açılacağı bir gün. Yəni, imanına görə, imanına görə onlarla gözəl bir şəkildə rəftar edir. Və görürsən ki, insanın öz valideynləri artıq yaşlanıblar, artıq taqətdən düşüblər və onların artıq öz evladlarına ehtiyacı olduğu bir vaxt, baxırsan ki, evladın artıq onlara heç bir ehtiyacı yox. Öz ruzisini qazanır və həmçinin başını salacaq bir daldası, bir evi var və həmçinin isti yuvası var, ailəsi, xoşbəxt yaşayışı var, xoşbəxt bir ailəsi var, öz evladları var. Baxırsan ki, artıq yaşlanmış bir insanlara ehtiyacı yox. Amma baxırsan ki, onların ehtiyacı olub da özünün ehtiyacı olmadığı bir zamanda onları rəhmətlə, mərhəmətlə, onların qarşısında rəzil olaraq, onlara ikram edərək öz qanadları altına alır. Nə üçün? İmanına görə. Baxırsan ki, bir insan elə bir vəzifədədir ki, yəni istədiyi insanlara istədiyi pisliyi edə bilər. Amma görürsən ki, özündən qat-qat zəif olan, aciz olan insanlara vəzifəsinə baxmayaraq ikramda bulunur. Səbəb nədir? Səbəb yenə o insanın qəlbindəki imana görə. Və həmçinin insanın ən böyük xoşbəxtçilik olan o qəlb rahatlığı da elə bu imandadır. İnsana
dünyadayken lazım olduğu, o rahatlığı tapdığı, ən böyük xoşbəxtliyi tapdığı o rahatlıq da nədir? İnsanın o iman nimətidir. Yəni, insanda əgər iman neyməti yoxdursa, iman yoxdursa, insan dünyada heç nə ilə rahat ola bilməz. Heç, vallahi ki, qəsirlərdə yaşasalar belə, vallahi ki, ən qiymətli əlbisələri geyinsələr belə və ən rahat minikləri sürsələr belə, ən böyük yuxarıki vəzifələrdə otursalar belə, vallahi ki, iman neyməti yoxdursa, onlar dünya rahatlığını əldə edə bilməzdir. Dünya rahatlığı Allaha qul olmaqdadır. Dünya rahatlığı Allahın verdiyi iman nimətindədir. Həmçinin insan ki, versəz, iman niməti səbəbi ilə dünyadakı o rahatlığa çatır. Və həmçinin iman niməti səbəbi ilə insan bu dünyadan köçdüyü zaman Əşhədu ən la ilahə illallah və əşhədu ənə Muhammədən əbduhu və rasulullah kəlməsinə müvəffəq olur. Yəni, Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, kimin son kəlməsi La ilahe illallah varsa cənnətə daxil olar. Demək, insanın buna səbəb olmasına, buna etməsinə, müvəffəq olmasına səbəb yenə qəlbindəki Allahın ona verdiyi iman nimətidir. Allahın ona hədiyə etdiyi iman nimətidir. Və həmçinin onun mələklə, onun ruhunu, rəhmət mələklərinin alması və həmçinin səma qapılarının onun üzünə açılmasının və həmçinin qəbrinin gözünün gördüyü məsafədə genişlənməsinə səbəb olan da yenə iman nimətidir. Və həmçinin qəbrinin cənnətin döşəndiyi kimi döşənməsinə və cənnətdən bir qapının, bir pəncərənin açılmasına da səbəb yenə iman nimətidir. Və həmçinin əməli salih insanlarla, siddiqlərlə, peyğəmbərlərlə birlikdə həşr olmasına səbəb də yenə iman nimətidir. Və mizanda, axirətdə insanın əməllərinin və həmçinin insanın özünün çəkiləcəyi bir gündə tərəzisinin ağır gəlməsinə səbəb də yenə iman nimətidir. Heç bir kölgənin olmadığı bir gündə Allahın ərşinin kölgəsində kölgələnməyə səbəb olan nimət də yenə iman nimətidir. Və Peyğəmbər sallallahu aleyhi və səlləmin havuzundan su içməyə səbəb olan nimət də bu nimət. İman nimət. Hansı ki, o havuzun bir aylıq məsafəli bir məsafəsi var. Və həmçinin onun havuzun ətrafındakı qədəhlərin sayı göydəki ulduzların sayı qədər. Və buna səbəb olmaq da nədir? Həmçinin insanın iman niməti. Və həmçinin insanın sirat üzərindən getməsi, rahat bir şəkildə, sürətli bir şəkildə keçməsi yenə iman nimətinə görədir. Və həmçinin insanın cənnətə daxil olması, cənnət nimətlərinə çatması yenə iman nimətinə görədir. Və cənnət əhlinə verilən ən böyük nimət var. Öz Rəblərini tamaşa etməsi. Allah Teala Qur'an-ı Kerimdə deyir ki, Ləhum mə yəşəunə fihə Valideynə məzid. Onlara cənnətdə istədikləri hər bir şey veriləcək. Bizə isə artırmaq var. Yəni, o nimətin üzərində daha bir nimətin əlavə olunması var. Yəni, ayənin bir mənə olaraq tərcüməsi. Və təfsirdə gəlir ki, bu nimət insanların, cənnət əhlinin öz Rəblərini görməsidir. Ən böyük nimət, cənnət əhlinə verilən ən böyük nimət öz Rəblərini görməsidir. O rahatlığı, o sevinci, o xoşbəxtliyi yaşamasıdır. Allahdan istəyir ki, Allah Tələ bizə bu xoşbəxtliyi yaşasın. Deməli, bunların hamısı insanın Allah Tələnin insana verdiyi hədiyə olaraq verdiyi və bizdən heç bir şey istəmədən bizə verdiyi iman nimətinə görə əldə olunan nimətlərdir. Fikir versəz, deməli, insana verilən bu hədiyə, iman niməti insanın həm dünya, həm də axirət xoşbəxtliyinə çatması üçün əsas səbəb. Deməli, böyük bir mücəfərdir. Bizim üzərimizə düşən nədir? Bu niməti qoruyub saxlamaq. Fikir versəz, dünya tacirləri əllərində olan bir ticarəti qorumaq üçün nə qədər variantlara əl atırlar. Bəzən
müəyyən vaxt keçdikdən sonra mallarını başqa bir mallarla əvəz edirlər. Baxırsınız ki, onlar öz dükanlarını başqa bir dükanla əvəz edirlər. Və həmçinin orada işləyən işçiləri daha da müştəri ilə gözəl bir rəftar olan müştəriləri daha çox özlərinə cəlb edən bir satıcılar tapırlar. Və həmçinin reklamlara daha çox üstünlük verirlər. Nə üçün? Əllərində olan o dünya niməti əllərindən çıxmasın deyə. Və həmçinin fikir versəz, bir miniyi olan insan əlində olan o niməti qorumaq üçün nə qədər əziyyət çəkir? Vaxtı vaxtında qulluğunu edir, təkərini, yağını və sürtdüyü zaman cızığını, hər bir şeyini təmin edir. Və həmçinin də işi olan bir insan, bir sənətə sahib olan bir insan, fikir versəz, o sənətini qorumaq üçün də nə qədər əziyyət çəkir? Yəni, o sənəti sabit saxlamaq üçün, o sənətdə daha da mütəmkin olmaq üçün özünə lazım olan əhtəcləri, instrumentlərə nə qədər pul verir. Və o işi daha da mütəmkin olmaq üçün, o işi öyrənmək üçün başqa bir ölkəyə səfər edir. Nə üçün? Əlində olan o nemət əlindən çıxmaması üçün. Necə ola bilər ki, insana verilən ən böyük nemət olan iman neməti, hansı ki sayılan nemətlərin ən üstündə olanı budur, biz iman nemətini elə öz başına buraxmalıyıq və onun üzərində çalışmamalıyıq. Xeyr, bizim ən çox üzərində çalışmağımız gərəkən nemət elə bu iman neməti olmalıdır ki, əlimizdən alınmasın. Çünki nə qədər qardaşlarımızı görmüşük ki, onlar keçən Ramazan bizimlə birlikdə tərəvih namazlarında idilər. Artıq biz bu il onları görmədik. Onlar bizimlə birlikdə namaza gəlirdilər. Cəmaat namazlarına qoşulurdular. Artıq görürük ki, onlar bizimlə cəmaat namazlarına gəlmir. Artıq biz onları cümə namazlarında görmürük. Artıq biz onları bundan qabaqki dərslərdə bir-birimizlə yan-yana oturduğumuz halda artıq görürük ki, onlar bu dərslərə gəlmir. Səbəb nədir? Səbəb artıq onlara verilən o nemətin öz əllərindən çıxarılmasıdır. Ona görə alimlər deyir ki, hidayətə gələn üçün təəccüblənmə, hidayətdə qalan üçün təəccüblən. Çünki görürsünüz ki, hər kəs gəlir və gedir. Hər kəs gəlir, müəyyən vaxtdan sonra tərk edir. Yəni, ona görə insanın ona verilən bu neməti qoruması üçün çalışması mühümdür. Necə ki, dünya tacirləri çalışdığı kimi, hətta ondan daha üstün. Biz nə etməliyik ki, deməli, bizə verilən ən böyük nemətin iman neməti olduğunu bildik. Və həmçinin də bu neməti əlimizdə saxlamağın mühüm olduğunu bildik. Və onda biz nə etməliyik ki, bizim əlimizdə olan bu iman neməti bizdən getməsin. Bizim əlimizdə olan bu iman neməti zəifləməsin. Deməli, alimlər buna görə bir neçə səbəb gətirir. Hansı ki, insanlar bu səbəblərdən tutarlarsa, qəlblərində olan imanı gücləndirəndir. Çünki insanın qəlbində olan iman ibadətlə, itaətlə artır, asilıqla azalır. Yəni, ona görə insan nə etməlidir ki, qəlbində olan o imanı salamat saxlamaq üçün? Bir neçə səbəb götürəsiyyək. Həqiqətən bu səbəblər çox mühümdür ki, insan bu əməl üzərində sabit kalması üçün. Səbəblərdən birincisi dua. Səbəblərdən birincisi dua. Peyğəmbər sallallahu aleyhi və səlləm səhih hədislərinin birində buyurur ki, sizin hədisin mənası olaraq sizin boşluğunuzda olan, yəni sizdə olan iman, qəlbinizdə olan iman paltarın köhnəldiyi kimi köhnənir. Allahdan dua edərək imanınızın təzələnməsini istəyin. Deməli, birinci səbəb insanın sabit qalması üçün, salamat qalması üçün birinci səbəb insanın dua etməsidir. Ya Rabbi, ey Rəbbim, sən mənim qəlbimdəki imanı başqa bir imanla təzələ. Sən mənim qəlbimdəki imanı başqa bir imanla təzələ. Daha qüvvətli bir imanla təzələ. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki,
dua edərək qəlbinizdəki imanın təzələnməsini istəyin. Çünki paltar elə bir şeydir ki, paltarı biz 3 il, 5 il ondan istifadə edirik, paltar köhnəlir. Biz o paltarı atırıq. Ancaq biz imanımızı ata bilməliyik. Çünki imanımız bizim dünya və ahirət xoşbəxtçiliyimiz, saadətimizdir. Ona görə biz onun təzələnməsini istəməliyik. Şeyx Abdurrazzaq Hafizahullah buyurur ki, deyir ki, bir möminin, bir insanın nəinki hər gün, hər saat dua edərək imanının təzələnməsini istəməyə ehtiyacı var. Hər saat insanın dua edərək imanının təzələnməsini istəməyə ehtiyacı var. Ona görə insan səcdəyə getdi mi, desin ki, Ya Rab, cədd edib iman fi qalb, ey Rəbbim, qəlbimdəki imanı təzələ. Və əlini açdım mı yerin göyün sahibinə, deyir ki, ey Rəbbim, qəlbimdəki imanı təzələ. İnsan həqiqətən də özü hiss edəcəkdir ki, bu duanı etdikdən sonra, yəni etdiyi ibadətlərində nə qədər dəyişiklik olacaq. Etdiyi ibadətlərində nə qədər həzz alacaq. Çünki qəlblər ancaq Allahı zikr etməklə rahatlıq tapır. Qəlblər ancaq Allahı zikr etməklə rahatlıq tapır. Deməli, səbəblərdən birincisi, insanın dua edərək qəlbindəki imanın təzələnməsini istəməsidir. Və həmçinin səbəblərdən ikincisi, insanın Qur'ana sarılmasıdır. İnsanın Qur'ana sarılmasıdır. Allah Teala Qur'an'da buyurur ki, اَفَلَا يَتَدَبَّرُونَ الْقُرْآنَ اَمْ عَلَى قُلُوبِهِمْ اَقَفَالُهَا Məyər Qur'an barəsində düşünməzlər mi, fikirləşməzlər mi? Yoxsa onların qəlbi kinitlənmişdir mi? Bir məna olar. Yəni, insanın Qur'anla maraqlanmaması insanın imanının zəifliyinə dəlalət edir. Hər kəs yəni, öz imanını yoxlamaq istəyirsə, baxsın Allahın kitabı ilə olan müamiləyə. Allahın kitabı ilə keçirdiyi vaxta. Onda insan həqiqətən imanının kamil, imanının güclü olmadığını onda biləsin. Ona görə insan qayıtmalıdır öz kitabını. İnsan bilməlidir ki, Allahın kitabı ilə maraqlanmaq onun qəlbindəki imanını gücləndirir. Və imanının güclənməsi də insanın dünyada və ahirətdə xoşbəxt olmasına gətirib çıxar. İnsan Qur'anla necə maraqlanmalıdır? Qur'anı əzbərləməlidir. Əzbərləyə bilmirsə, oxumalıdır. Oxuya bilmirsə, oxumağını öyrənməlidir. Əgər bunda da acizlik görürsə, acizdirsə, o zaman Qur'ana qulaq asmalıdır. Və həmçinin onun tərcüməsini oxumalıdır. Onun təfsiri barəsində düşünməlidir. Və ayələri oxuduğu zaman bilməlidir ki, özü birbaşa Rəbbi ilə danışır. Çünki Qur'an oxuyan insan heç bir vasitə olmadan öz Rəbbi ilə danışır. Və Qur'an oxunduğu zaman və yaxud da Qur'an oxuduğu zaman bilməlidir ki, Rəbbi birbaşa özünə xitab edir. Allah-u Teala Qur'an-ı Kerimdə buyurur ki, Ya eyyuhəl-ləzina əmənu, ey iman gətirənlər. Mən iman gətirmişəm mi? Bəli. Demək, Allah-u Teala birbaşa mənim özümə xitab edir. Ya eyyuhəl-insan, ey insan. Demək, Allah-u Teala birbaşa mənə xitab edir. Bunu başqasına başqası üçün yox. Allah-u Teala bunu mənim üçün göndərmişdir. Daha Allah-u Teala arxasınca nə buyurur? Yə eyyuhəl-ləzina əmənu, qu ənfusəkum və əhlikum nəra. Ey iman gətirənlər, özünüzü və ailənizi cəhənnəm odundan qoruyun. Və qudühən-nəsu vəl-xicara, hansı ki onun yanacağı insanlar və daşlardır. Əleyhə mələikətun ğiləv. Onun üzərində şiddətli, əzəmətli mələklər vardır. Lə yəxsunəllaha mə əmərahum və yəfəlunə mə yu'marun. Elə bir mələklər ki, Allah onlara bir şey əmr etdiyi zaman dərhal Allahın əmrini icra etmək üçün hazır olur. Elə bir mələklər vardır. Ondan sonra Allah-u Teala Qur'an-ı Kerimdə buyurur ki, Yə əyyühəl insan, ey insan, mə qarrakə bir rabbikəl kərim, səni kərim olan Rəbbinə qarşı Allahdan nədir? Demək, Allah-u Teala birbaşa mənə xitab edir. Və sonra buyurur ki, Əlləzi xaləqəkə fəsəvvəkə fəədələk fi əyyi surətin mə şəərəkəb. Deməli, insan Qur'an oxunduğu zaman bilməlidir ki, birbaşa Rəbbi ilə danışır. Və sonra onun tərcüməsinə baxdığı zaman həqiqətən də, yəni insan əgər tərcüməsini bilmirsə, tərcüməsini oxuduğu zaman
Baxır ki, həqiqətən də olunan xitablar, olunan əmrlər birbaşa mənim özümədir. Başqasına deyil. Bəzən insan elə bilir ki, oxuduğu o kitabın əmrləri, qadağaları başqasınadır. Xeyr, başqasına deyil. Birbaşa mənim özümədir. Allah-u Teala birbaşa mənə xitab edir. Ona görə insan Quran oxuduğu zaman həqiqətən onun qəlbində elə bir nur yaranır ki, qəlbində elə bir rahatlıq yaranır ki, insan heç bir istirahət mərkəzində bu rahatlığı əldə edə bacarmır. İnsan heç bir rahatlığı Allah, yəni bu Qurandan başqa, Quran oxunduğu zaman əldə etdiyi o rahatlığı, o ləzzəti heç bir şeydə ala bacarmır. Və nə qədər insanlar olmuş ki, onlar yəni qırıq qəlblə, kədərlə, hüzünlə Allahın qarşısında durmuşlar. Namaza durmuşlar və Allahın kitabını təlqin eləmişlər. Allahın kitabını oxumuşlar, tədəbbür etmişlər və namazları qurtardıqları zaman onların qəlbində kindən, həsəddən və həmçinin hüzündən və onu qəlbini narahat edən şeylərdən heç bir şey qalmamışdır. Quran elə bir kitabdır. Ancaq təəssüflər olsun ki, biz Quranı tərk etmişik. Həqiqətən Peyğəmbər sallallahu aleyhi ve sellem öz Rəbbinə şikayət edir. Həqiqətən qövmün Quranı tərk etdi buyur. Yəni ona görə demək, imanımızın təzələnməsini istəyiriksə, imanımızın qüvvətlənməsini istəyiriksə, yəni bu bizə ən yaxın bir yerimizdədir. Əlimizin altında. Yəni əlimizi uzatdığımız zaman, yəni Qurana, bugünkü gün Qurana çatmağımız əlimizi cibimizə salmağımız qədər rahat. Qurana çatmağımız telefona bir toxunuş qədər rahat. Yəni Allah-u Teala bugün bizə elə bir şəkildə rahatlaşdırmışdır ki, heç bir yerə getməyə ehtiyac yox. Sadəcə oturduğumuz zaman rahat bir şey, hətta yerimizdən durmağa belə ehtiyac yoxdur ki, Allahın kitabına çatmağa. Sadəcə nə lazımdır? Onu oxumaq üçün Allahdan müvəffəqiyyət lazımdır. Allahdan yardım lazımdır. Bunun üçün də Allahdan yardım istəmək lazımdır. Ona görə hər kəs nəyəsə müvəffəq olmuşdursa, bilməsin ki, o özündən, Allahın ona olan yardımındandır. Peyğəmbər sallallahu aleyhi ve sellem dualarının birində belə buyurur. Allahümme, ey Rəbbim, əinni, mənə kömək et. Gör, Allahın seçdiyi Peyğəmbər Allahdan kömək istəyir. Nə üçün? Allahümme, əinni alə zikrikə və şükrikə və hüsnə ibadəti. Nə üçün? Sənə zikr etməyə. Zikrikə və şükrikə verdiyin nimətlərə şükr etmək üçün və hüsnə ibadəti. Sənə gözəl bir şəkildə ibadət etmək üçün mənə yardım. Deməli, bizim oxuduğumuz Quran nədir? Allahın bizə göndərdiyi zikir. Allah-u Teala Quranda buyurur ki, İnnə nəhn nəzzəlnə zikrə və innə ləhu ləhafidun. Zikri, Quranı biz nazil etdik. Qiyamətə qədər də onu biz qoruyub saxlayacaq. Yəni, kibir, insanın Quran oxuması nədir? İbadət. Və həmçin Peyğəmbər s.ə.v. buyurur ki, Allahım, sənə gözəl bir şəkildə ibadət etməyə mənə yardım edin. Allahdan yardım istəmək lazım. Allahdan yardım istəmək lazım. Yəni, nədir? İnsanın yenə Rəbbinin qarşısında öz acizliyini göstərməsi lazımdır. Öz acizliyini bildirməsi lazımdır. Ey Rəbbim, sənin mənə əmr etdiyin bu ibadəti mənim icra etməyim üçün də sənin mənə köməyin lazımdır. Sənin köməyin olmasa, sənin mənə yardımın olmasa mən heç miyim? Mən heç kiməm. Bunu mənə müvəffəq elə, ey Rəbbim. İnsan öz Rəbbinin qarşısında aciz olmalı. Bəzən insan Rəbbinin qarşısında özünü elə aparır ki, namaz qıldığına görə elə bil ki, Allah qorusun, yəni özünü elə bir şəkildə aparır ki, yəni insan bu sözü dilə gətirməyə həya edir. Yəni, elə bil ki, artıq bir şey edib, Rəbbi buna boşdur, Allah qorusun. Yəni insan etdiyi ibadətə görə Rəbbinə şükr etməlidir. Ki Allahım sənə şükürlər olsun ki, sən mənə bunu müvəffəq etdin. Əgər sən mənə bunu müvəffəq etməsəydin, mən bunu edə bilən deyildim. Və həmçində Allah-u Teala Qur'an-ı Kerimdə buyurur ki, əgər şükür etsəniz, sizə olan nimətimi artıraram. Əgər şükür etsəniz, sizə olan nimətimi artıraram. Və həmçində ibadətin də şükrü ibadətdən sonra Allaha şükür etmək. Allahım, sənə şükürlər olsun ki, sən mənə
fəcr namazına, zöhrə, əsrə, məğribə, işəyə getməyə nəsib etdi. İnsan etdiyi hər bir əməli Rəbbindən görməsi, Allahım, bu əməli sən mənə nəsib et. Yoxsa mən kim idim ki, sənin Qur'anından, sənin kitabından bir səhifə oxuyum, bunu mənə nəsib edən sənsən, ey Rəbb. İnsan etdiyi ibadətə, etdiyi əməlin şükrü nə etməlidir, necə olmalıdır? Rəbbinə təşəkkürlə olmalıdır. İnsan bunu edərsə, baxacaq ki, ibadətlərində artım var. İbadətlərində Allah-u Teala onun ibadətlərinə bərəkət qoymuşdur. Və həmçinin, deməli, səbəblərdən insanın qəlbindəki imanını sabit saxlaması üçün, imanını gücləndirməsi üçün olan səbəblərdən üçüncüsü peyğəmbərlərin tarixini oxuması və həmçinin də əməli salih insanların tarixini oxuması və ilm əhlinin, sələflərin həyatını, onların tarixini oxuması. Deməli, əsas üç götürdük. Birincisi, insanın dua etməsi və ikincisi, insanın Qur'ana sarılması və üçüncüsü də insanın, peyğəmbərlərin, əməli salihlərin, sahabələrin həyatını oxuması. Onların həyatında nələr baş verdiyini insan bilərsə, o zaman baxar ki, həqiqətən insan öz, yəni bu imanına görə onun başına heç nə gəlməmişdir. Sahabələr Peyğəmbər s.ə.v. yanına gələrdilər. Müşriklərin onlara verdiyi əziyyətlərə onların qarşısında, yəni insan aciz düşür və deyərdilər ki, Allahın nəsri, Allahın zəfəri nə vaxt gələcək? Mətə nəsrullah, Allahın yardımı nə vaxt gələcək? Ki, o dərəcədə zəif düşərdi. O dərəcədə əziyyət çəkərdi. Hətta bəzi peyğəmbərlər olmuşdur ki, onların ətləri sümüklərindən dəmir daraqlarla sıyrılıb çıxarılmışdı. Bəziləri girdablarla kəsilmişdi. Bizim peyğəmbərimiz s.ə.v. həyatına baxsaq, görəcəyik ki, nə qədər əziyyətlər çəkmişdi. Ən yaxın qohumları, ən doğma əmsi belə Peyğəmbər s.ə.v. yalançı və həmçinin sehirbaz və demədikləri, qoşmadıqları ad, ləqəb qalmamışdı. Ona görə insan peyğəmbərlərin, əməli salihlərin, sahabələrin həyatını oxuduğu zaman imanı təzələnir, imanı güclənir. Fikir versəz, bu həmçinin də Allahın sünnəsidir. Fikir versəz, Allah-u Teala Qur'an-ı Kerimdə Peyğəmbər sallallahu aleyhi və səlləmə keçmiş ümmətlərin, keçmiş peyğəmbərlərin qissələrini nəql edir. Fikir versəz, nə üçün? Səbəblərdən biri də odur ki, yəni Peyğəmbər sallallahu aleyhi və səlləm bilməsin ki, bu müsibətlər təkcə sənə gəlmişdir. Yəni, Peyğəmbər sallallahu aleyhi və səlləmin qəlbini sabit tutmaq üçün, onun imanını daha da gücləndirmək üçün Allah-u Teala keçmiş ümmətlərin, keçmiş peyğəmbərlərin qissəsini Muhammed sallallahu aleyhi və səlləmə nəql edir. Fikir versəz, İbrahim aleyhissalamın qissəsi, İbrahim aleyhissalamın oda atılması, Yusuf aleyhissalamın qardaşları tərəfindən quya atılması, Yaqub aleyhissalamın ən sevdiyi oğlunun əlindən birdən-birə götürülməsi. İnsan var ki, evladı xəstədir, yəni nə qədər müalicə edir, nə qədər əziyyətini çəkir və bilir ki, artıq xeyri yoxdur, müəyyən vaxtdan sonra ölüm ona gələsin. Amma bir də var ki, insanın evladı, sevdiyi ən böyük, ən çox sevdiyi evladı onun əlindən birdən-birə alınır. Və Yusuf Aleyhisselamın qardaşları da Yusuf Aleyhisselama bunu etdilər. Yəni, öz atalarına bunu etdilər. Yusufu Yaqub Aleyhisselamın əlindən birdən aldılar. Ki, nə qədər böyük bir dəfə. Nə qədər və gəlirlər ki, heç bir şey yox. Və qanlı bir köydə gətirirlər və deyirlər ki, ey ata, oğlunu canavarlar parçalar. Elə bir köynək ki, onda canavarın heç bir diş izi yox. Heç bir diş izi yox. Və cəu əbəhum işə əyyəbkun. Gecə vaxtı gəlirlər, gecəyə qədər gəlirlər, ağlaya-ağlaya. Qanlı bir köynək. Və deyirlər ki, budur. Sənin oğlun budur. Yəni, budur sənin oğlunun qanı. Yoxdur artıq, oğul yox. Və gör, bir ata üçün nə qədər böyük bir dərddir, əziyyət. Dərd olmayan şey mi?
Yaqub aleyhisselamın ağlamaqdan gözləri kör olmadı mı? Yəni fikir ver, bunun kimi nə qədər qissələr. İbrahim aleyhisselamla həmçinin İsmail aleyhisselamın qissəsi. Ən sevdiyin öz oğlunu Allah-u Teala sənə kəsmək əmr edir. Fikir. Və İsmail aleyhisselam, atan imtihana baxın. Sevdiyi atası, dalda durduğu, dağ kimi bildiyi atası deyir ki, səni kəsəcəm. Fikir. Yəni oğuldakı həmçinin yaqinliyə bax. Deyir ki, ata sənə nə əmr olunursa onu et. Fikir ver, imtahana baxın. Ata bir tərəfdə imtahan olunur və oğul bir tərəfdə imtahan olunur. Və bunun kimi nə qədər Allah-u Teala Quran-ı Kerimdə bizim Peyğəmbər s.ə.v-in qıssələri nə qədər? Nə üçün? Peyğəmbər s.ə.v-in qəlbindəki imanı biraz da gücləndirmək üçün. Beləcə də insan Peyğəmbərlərin həyatını, onların sirasını, xüsusən də bizim Peyğəmbər Muhammed sallallahu aleyhi ve sellem'in hayatını okuduğu zaman insanın kalbindeki iman tezelenir. İman güçlenir. Buna göre getirirler ki, insan eğer kalbindeki imanın tezelenmesini isteyirse, koy peygamberlerin sirasını, peygamber sallallahu aleyhi ve sellem'in hayatını okusun. Yani bu esas, yani sebepler çoktur. Ama çok götürüldüğü zaman bazen unutulur. Ve az götürüldüğü zaman yadda kalır ve insan da bunlara emel etmeye səy göstər. Allahdan istəyirəm ki, Allah-u Teala bunu, bu dərsi bizim üçün faydalı etsin. Allah-u Teala imanımızı kamil bir imanla əvəz etsin. Allah-u Teala özünü razı qaldığı şəkildə yaşamağı, özünü razı qaldığı şəkildə bu dünyadan köçməyi nəsib etsin. Və Peyğəmbər sallallahu aleyhi ve sellemin etdiyi dua ilə məclisə son verirəm. Çünki Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, Ya müqallibəl qulub, ey qəlbəri çevirən, təbbit qulubənə alə dinik, sən bizim qəlbimizi dinin üzərində sabit elə. Amin. Subhanək Allahümme və bihamdik. Eşhədu əllə illə ənt, əstəğfirukə və nətubu eləyək.